Vaxtınız xeyir olsun. Eyni kökü sözlərə baxacaq. Eyni kökü sözlər nədir? Necə yaranır? Necə olur? Nə baş verir? İlk öncə eyni kökü sözlərin qaydasını. Eyni kökü sözlər mütləq düzəltmə olmalıdır. Eyni kökü sözlərin canı, qana düzəltmə olmaqdır. Sözlər mütləq düzəltmə olmalıdır. 2. Kökləri eyni mənanı verməlidir. Yəni, kökləri həm eyni məna deyəndə, həm leksik, yəni lüğəvi mənası, sözün ifadə etdiyi mənası, həm də qramatik mənası eyni olmalıdır. Leksik məna ifadə etdiyi məna, qramatik məna nitq hissəsini nəzərdə tuturuq. İlk öncə dediyi sözümüz düzəltmə olmalıdır. Yəni, ən az üzərində bir leksik şəkilçi olmalıdır, yəni mürəkkəb sözlər bura aid deyil. Kökləri eyni məna, həm leksik mənası eyni olmalıdır, həm qramatik mənası eyni olmalıdır. İndi baxaq, sözlərin üzərində tətbiq edək. İlk öncə asan sözlərdən başlayacağım, sonra geri qayıdacağım bura. Bir dəqiqə bu sözləri mən aşağı indirim. Qalaq biz burada. Deməli, baxırıq nəyə? Gülçü sözünü götürürəm və gül sözünü götürürəm. Gül, yəni çiçək mənasında gül. Təbii ki, feil olsa, mötərizədə makmək yazmalıydım, gülmək feilini. İndi baxaq, bu sözlər eyni kökü sayılır mı, yoxsa yox? Sözün kökü gül, çiçək mənasında, gül çiçəklə məşğul olan adam gülçü. Yəni, buradakı çiçək mənasını verdi. Bu sözdə gül çiçək mənasını verir. Bəs yaxşı, bu sözlər eyni kökü sözlər sayılacaqmı? Xeyr. Bəs niyə sayılmır? Kökləri axı eyni mənanı verdi. İkinci şərtimizi ödədi axı. Axı, birinci şərtimizi ödəmir. Eyni kökü sözlərdə tətbiq etmə aparanda birinci və ikinci şərti eyni vaxtda tətbiq edə bilməliyik. Biz o zaman həmin sözlərə eyni kökü sözlər deyə bilərik. Birini tətbiq etdim, ikincini tətbiq etdim, amma birincini tətbiq edə bilmədim. Bu zaman həmin sözlər eyni kökü sözlər deyil. İndi digər sözə başqa bir mənalı həmin sözə uyğun yazacağım. Gülçü sözünü və gülüş sözünü müqayisə edək. Görək bu sözlər. Eyni kökü sayılır mı, yoxsa yox? Gülməkdən gülçü, gül çiçəkdən gülçü, gülməkdən gülüş. Yuxarı qayıdıb şərtlərimizə baxırıq. Kökləri eyni mənanı verməlidir, sözlər düzəltmə olmalıdır. Burada birinci şərtim ödəndi. Birinci şərtim sözün düzəltmə olmasıdır, ödəndi. Hər ikisində leksik şəkilçi var. Bəs ikinci şərtim nə idi? Kökləri eyni mənanı versin. Burada gül çiçəkdir. Gül çiçək mənasında. Burada da gülməkdir. Bunlar bir-birinə eyni köklü ola bilərmi? Tamamilə leksik mənası, qramatik mənası. Yəni, bir sözlə kökləri amonim ola bilməz eyni köklü sözlərdir. Amonim olmaz. Bu digər qaydamız. Aha, sonra indi baxaq. Başqa. Gülçü sözü və gülün, çiçəyin. Buradakı sözlər eyni kökü sayılır mı görək? Gülçü sözündə çiçək, gül. Leksik şəkilçi var, düzətmədi. Birinci şərtimiz ödəndi. Gülün. Yiyəlik də ola bilər, sənin gülündə ola bilər mənsubiyyət və yaxud yiyəlik halda ola bilər. Kökləri çiçək mənasını verir. Hər ikisində çiçək mənasını verir. Bəs bunları eyni köklü götürə bilərik? Götürə bilmərik. Niyə götürə bilmirik? Çünki ikinci şərtimi ödədi. Kökləri eyni mənanı verdi. Amma birinci şərtim nə idi? Düzəltmə olmasıdır hər ikisinin.
Ama burada köç ve gramatik olan halde söz sadə söz sayılır. Sadə sözlə biri sadə, biri düzeltme olarsa, həmin sözler eyni kökü sözler olmaz. Yəni sözün üzerinde gramatik köç ve 5 tane gramatik şəkilçi varsa, o söz sadə söz sayılır. Ha, indi gəlirik digər hissəmizə. Bu hissələri mən saxlayım, eybi yox, onlar qalsın kənarda. Buranı mən yavaş yavaş gətirim. İndi düz bu əlimizdə sözlər var. Ən çox çaşdıran sözlərdən. Bu sözlər, baxaq görək, eyni köklü olacaq mı yoxsa yox? Düzməkdən düzülmək. Bunun kökündəki düz hansı nitkisəsi olmağını bilməkdən ötürü ül şəkilsini başqa ya sifət ya da ki feil olduğunu bilməkdən ötürü başqa bir sifətə, başqa bir feilə artıracaq bu şəkilçini. Hansına qoşulabilirsə, kökdəki söz həmin nitq hissəsidir. Əz feilini artırıram. Əzil, büzül. Deməli, bu sözün kökü feildir. Düzmək feilidir. Başqa bir sifətə ad bildirən nitq hissəsinə qoşa bilmərik. Çünki ıl üstü 4 şəkilçisi əsasən qoşulur feillərə. Bu düzül sözünün kökü feil oldu. Düzgün sözünün köküne baxaq. Düzgün. Buradaki gün şəkilçisinin nəyə qoşulduğunu bilməkdən ötürü başqa bir sifət və yaxud başqa bir feil götürürük. Hansına qoşa biliriksə, bu şəkilçi həmin nitq hissəsini artırılır. Düzgün. Məsəl üçün, əzgin. Əzməkdən əzgin. Feilə qoşulan şəkilçidir. Feil yalnız feillərə qoşulur. Bu sözün də kökü feildir. Düzdürmək. Düzmək. Düzdür. İndi baxaq görək. Dür şəkilçisi adlara qoşula bilər. Adlara qoşula bilər. Çaşdırmasın sizi. Xəbərli şəkilçisi olar. Və xəbərli şəkilçisi olanda da qrammatik olur. Söz burada maqməqi qoymuşuqsa, deməli bu dür şəkilçisi leksikdir. Düzdür, əzdir, yazdır, pozdur. Aha, başqa bir feili artırdım. Sözün kökü nədir? Feildir. Düzlən. Lən şəkilçisi görək nəyə qoşulur? Düzlən şəkilçisi. Genlən. Genləndə nəyə qoşuldu? Genlənmək. Düz sifətiymiş. Deməli, gen sifətini artıra bildimsə, lən burada sifətə qoşuldu. Bunun kökü düz sifətidir. Düzünü iki dəfə yazmışam. Düzlük, yaxşılıq, pislik, gözəllik, lıq sifətə qoşulan şəkilçi. Düzlükdə lük adlara qoşulan şəkilcidir. Yaxşılıq, pislik, gözəllik, qəhrəmanlıq. Və bu düzlük sözünü biz yazılış formasına görə həm yaxşılıq, pislik mənasında düzlük kimi düşünə bilərik. Həm də düzlük, düzənlik mənasında. Bunun da kökü düz sifətidir. Düzlük, düzlən, bunlar bir-birindən eyni köklüdür. Düzlük, düzlən, eyni köklüdür. Düzgün, düzül, düzdür. Bunlar da bir-birindən eyni köklüdür. Ona görə ki, kökləri eyni nitkisəsi oldu. Bunun kökü düzmək feilidir. Bunun kökü düzmək feilidir. Bunun kökü düzmək feilidir. Üzərlərində leksik şəkilçi var. Eyni köklüdür öz aralarında. Düzlən, düzlən, genlən sifətdir. Düzlük, yaxşılıq sifətdir. Düzlən və düzlük sözləri öz aralarında eyni köklü sözlərdir. Başqa yadımızdan nə çıxdı? İndi qayıdaq, başqa bir yer var. Ona baxaq. Aha, hazırladığım digər bir qeydə baxırıq. Bir dəqiqə. Söz düzəltmə olmalıdır. Dedik mütləq. Kökləri həm leksik, həm də qrammatik mənasına görə eyni olmalıdır. Yəni, eyni nitq hissəsi olmalıdır. Kökləri amonim olmaz. Yaranmış eyni köklü sözlər müxtəlif nitq hissəsinə aid ola bilər yaranandan sonra. Qrammatik şəkilçi üzərində ola bilər eyni köklü sözlərdə. Amma eyni köklü sözlər qrammatik şəkilçi ilə yarana bilməz. Üzərində ola bilər. Məsələn, güllər, gülçülərimiz, aha, gülçülərimiz güldanından
Güldan sözü eyni köklüdür. Bize köçünen sonra leksik varsa ondan sonra neçə qrammatik şəkilçi olur olsun. Məsəl üçün güldanından, güldanından. Bir də gülçülərimiz. Gülçülərimiz. Güldan, sənin güldanın, dan, mənsubiyyət çıxışlı. Gülçülərimiz. Kökləri gül çiçək mənasıdır. Leksik şəkilçiləri var. Kökləri eyni niksəsidir. Üzərlərində qrammatik şəkilçi en qədər ola bilər. Bizə bura kimi olan hissə əsasdır. Sonra. Bir dəqiqə. Aha. Güllər və gülçü sözləri. Kök, bu söz kök, qrammatik və kökdən ibarətdir. Yəni güllər sözü kök və qrammatikdən ibarətdir, sadədir. Söz güllər sözü sadədir, gülçü sözü düzəltmədir. Kökləri eyni mənanı versə də eyni köklü deyil. Yəni ilk iki qaydamız eyni vaxtda görməliyik. Yəni ilk sözün ilk qaydamız nə idi? Birinci sözümüz düzəltmə olmalıydı, ikinci də sözümüzün kökü eyni mənanı verməliydi. Eyni vaxtda həmin qaydanı tətbiq etməliyik. Gülüş və güldan eyni köklüdürmü? Aha, mən şagirdə sual vermişəm. Qaydanı xatırladım. Bəli. Nə görək, nə xatırlayıb? Deyir ki, eyni köklü deyil. Niyə soruşuram şagirddən? Deyir ki, müəllimə, kökləri amonimdir. Gülüş sözündə gülmək feilidir. Gülçü sözündə gülçək isimdir. Yəni ismidir belə sözün kökü. Mən də deyirəm ki, afərin. Çünki düz tapdı. Niyə düz tapdı? Gülüş sözündə gülmə feilidir, düzəltmə olsa da, bunun sözündə bu sözdə gülçək ismidir. Kökləri eyni mənanı vermədi. Baxmayaraq ki, sözlər düzəltmədi, kökləri eyni mənanı vermədi. Şərtimizi ödəmədi. Ona görə də eyni köklü deyil. Sonra, aha, baxmayaraq sözlər düzəltmədi, kökləri eyni qrammatik məna və leksik mənada deyil, eyni köklü sayılmadı. Güldandakı güllü sözlər eyni köklüdür. Biri sifət digər isim ola bilər. Baxırıq, gül, güldan, güldandakı gül, güllük. Aha, baxaq görə şagird nə cavab verib. Deyir ki, bəli, olar. Əsas kökləri eyni nitqisəsi olsun. Güldandakı sözünün kökü də gül çiçəkdir. Güllük sözünün də kökü gül çiçək ismidir. Yarandıqdan sonra müxtəlif nitqisəsi ola bilər. Yəni, yaranandan sonra artıq bizi maraqlandırmır. Yarananına kimi bizi, yaranana kimi bizə önəmlidir. Güldan sözündə, güldandakı sözü də, nə idi burada, bir dəqiqə unutdum. Güldandakı, hə, güllük. Kökləri çiçəkdir, üzərlərində leksik şəkilçi var və salam. Gülçülər sözü. Gül, gülçü, gülçülər. Gül, gülsüzün. Bu sözlərin üzərində qrammatik şəkilçi var. Eyni kökü deyə bilərik. Bəli. Bir leksik şəkilçi varsa, kökləri eyni mənanı verirsə, en qədər qrammatik şəkilçi ola bilər. Bizim ilk iki şərtimizi ödədi. Yəni, ilk iki şərtimiz nə idi? Birinci, söz düzətmə olsun. İkinci, kökləri eyni leksik məna, leksik və qrammatik mənanı versin. Bu zaman həmin sözlər eyni kökü sözlər olacaq. Məncə bu qədər əsas hissələri dedim. Nə idi, unutmuşamsa soruşa bilərsiniz, xatırlayıb sizə kömək edə bilərəm. Hər kəsə uğurlar.